Heydər Əliyev galibi və tarixdə qalibdir. Bugün Heydər Əliyev bizimlə deyil, ancaq o bizim ürəyimizdə yaşayır, bizim qəlbimizdə yaşayır. Onun əməlləri yaşayır, onun ideyaları yaşayır, onun siyasəti yaşayır və əbədi yaşayacaq. Azərbaycanın dövləti indiyə qədər apardığı ardıcıl və gərgin siyasəti bundan sonra da davam etdirəcək və işğal olunmuş torpaqların hamısının azad olunmasına nail olacaqdır və onlar belə bir ağır vəziyyətdən xilas olacaqlar, öz yerlərinə, yurtlarına qayıdacaq. Heydər Əliyevin siyasi kursu davam etdiriləcək. Bizim başqa alternativimiz yoxdur. Azərbaycanın gələcəyi üçün, Azərbaycanın çiçəklənməsi üçün yalnız bu siyasət aparılmalıdır və xalqın dəstəyi ilə aparılacaq. Bugünkü Azərbaycan reallıqları bir daha sübut edir ki, seçdiyimiz yol düz yoldur. Biz bu yolla gedəcəyik. Bu yolu Heydər Əliyev siyasəti işıqlandırır. Biz bu yola sadiqik. Əminəm bundan sonra bu yolda bizi ancaq və ancaq uğurlar gözləyir. Mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.